Heydər Əlizoğlu Əli 1923-cü il mayın 10-da Azərbaycanın Naxçıvan şəhərində Dəmiryol ailəsində dünyaya gəlmişdi. 1939-cu ildə Naxçıvan Pedagoji Texnikumunun müdirliyindən sonra Azərbaycan Sənaye İnstitutunun Məmarı Fakültəsində təhsilini davam etdirmişdir. Başqanın müharibə onun təhsilini başa çatdırmağa imkan verməmişdir. Heydər Əli 1941-1944-cü ildə Naxçıvan MSR-i Xalq Daxili İşlər Komissiyası yarandı və MSR Xalq Komissarları Sovetində işlərə götürülmüşdür. Heydər Əliyev bir çox məsul vəziyyətlərdə işə alınmışdır və işlərini uğurla başa çatdırmışdır. 1990-cı il yanvarın 20-sində Bakıda törədilmiş qanlı faciə ilə əlaqədar yanvarın 21-də Azərbaycan Maslıqlardakı nümayəndəliyində bəyanatla çıxış edərək icraçıların cəzalandırılmasını tələb etmişdir. 1991-ci ildə Sovet İttifaqı Komünist Partiyası sıralarını tərk etmişdir. Komünist Partiyası sıralarını tərk etmişdir. Azərbaycanın qayıdan Heydər Əliyev əvvəl Naxçıvanda, sonra isə Bakıda yaşamışdır. 2003-cü ildə səhətində baş verən problemlər nəticəsində həyatını itirmişdir. Fəxri xiyabanda dəfn edilmişdir. Heydər atamız, Azərbaycan adını, Azərbaycan xalqını dünyaya tanıtdıran Heydər atamız oldu. Sinəndə köz dayansa, dilində söz dayansa, qarşında kim dayansa, yaşay odrar yurdu. Allah sənə bəxş edib, Heydər kimi bir oğul, keşiyində dayanıb, basılmaz igid ordu. Damarında türk qanı, axan Heydər özüdür, bütün türk dünyasında Atatürk özüdür. Nə müddətdir könlüm yaman darıxır, gözlərim hər yanda axtarır səni. Xəyalım dolanır, göylərə qalxır, göylərin qatında axtarır səni. Ey ulu öndər, xalqını çıxartdın al günə demək, bəhərin dadmağa qoymadı fələk, dövlətə xalqına ilhamdır gərək, onun timsalında axtarır səni. Ey ulu öndər, haq açım, çalışım, ta sənə yetməm. Sənsiz bu həyatda mən bir yetiməm. Çətin ki, bir daha ürəkdən güləm. Həsən bu halına axtarır səni. Ey ulu öndər. Vətənin dar günündə onun dadına çatdı. Üç rəhli bayrağı zirvələrə uçatdı. Yurdumuzun üstünə qadın qarar körkəni, bəhb olmaqdan qorunduğun xilas etdin ölkəni. Çiçəklənən ölkəmiz Gülistana oxşayır, özün olmasan belə əməllərin yaşayır. Oğlaklar səninlə dönür ulu öndər, neçə öğretsən?